Əslində aktris olmağı düşünmürdüm. Yəni heç bir belə bir arzum yox idi. Rejissor olmağı istəyirdim. Elə adam var, baxıram ki, bloger biabırçılıq çəkir də, yəni həqiqətən biabırçılıq. Ondan yaxşı rəhbər yoxdur. Olur ki, xahiş eləmək olur, ərk eləmək olur ki, biraz normal danış. Mənə çətinlik gəlir o sözlərə söyüş demək. Çünki mənim üçün onlar söyüş deyil. Onda biz erotik filmləri də, porno filmləri də rahatlıqla oturaq izləyək, yəni cəmiyyət olaraq ki, hə, bunu televiziyada da verək, nə bilim, nə olacaq, təbiidir də, bu hamının başına gələn bir şeydir, hamı da bununla məşğul olur. Yəni, porno heç bir televiziya, dövlət televiziyası, heç bir ölkədə porno göstərmir. Düz deyə, amma... Amma erotik səhnələr ola bilər, niyə də yox. Mən məsəl üçün istəyərdim ki, bizim filmlərdə istifadə olunsun erotik səhnələrdən. Çəkilərsiniz özünüz? Əlbəttə. Bəzi səhnələr var idi ki, hansında ki, tələb olun. Demirəm, bütün bu akt baş verməliydi. Amma heç olmasa bir öpüş olmalı idi. Oldu? Yox. Çünki senzura var. Hamı YouTube'u gözləyir. Hamı o söyüşləri, o dediyiniz söyüşləri gözləyir. O təbiiliyi istəyir. Düzdür. Çünki onlara maraqlı deyil. Çünki kolorit odur. Kimsə qışqırdı. MK, mən də avtomat olaraq çöndüm. Çöndüm, sıraya bax. Özünüz də MK, özünüzü hiss edirsiniz cəmiyyətdə. Yox, cəmiyyətdə MK deyiləm. Fərqlisiz? Əlbəttə. Belə deyək, mən qısa olsun ki, tamaşaçının sualı qalmasın. Mən kişiləri sevirəm. Kişilər, mən sizi sevirəm.